إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن خير الكلام كلام الله وخير الهدى هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. أما بعد. Əziz müsəlmanlar, hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Yenə bu gözəl kitabın şərhinə davam edirik. Növbəti fəsil, 11-ci fəsil. Kim valideynlərinin qayğısına qalarsa, Allah onun ömrünü uzadar. 22-ci hədis. Səhl ibn Muaz atasından rivayet etmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Kim valideynlərinin qayğısına qalsa, ona çoxlu xeyir nəsib olar, Allah onun ömrünü uzadar. Bu hədisin isnadında keçən Rəbban ibn Faiq adlı ravi zəif ravidir. Elə bu səbəbdən də Şeyx Albani Daif Ədəbul Mufrad əsərində bu hədisin zəif olduğunu demişdir. Lakin hədisin mətni səhihdir. Bu mənada varid olmuş hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Qədəri yalnız dua dəyişdirir. Ömrü də ancaq xeyirxahlı uzadır. Hədisi Tirmizi rivayət etmişdir. Valideynin qayğısına qalmaq da bu xeyirxahlığa aiddir. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Qoy ruzusunun artmasını və ömrünün uzanmasını istəyən kəs qohumları ilə əlaqə saxlasın. Hədisi Buxari rivayət edib. Valideyn isə adama qohumdan da yaxındır. Burada hədisdə Səhl ibn Muaz atasından rivayət edir. Atası sahabədir. Söhbət Muaz ibn Cəbəldən yox, Muaz ibn Ənəs Əl-Cuhani Əl-Ənsaridən gedir. Radiyallahu anh. Və hədisdə çoxlu xeyir deyildikdə cənnətdəki tubə ağacı, yaxud cənnətin özü, yaxud da çoxlu savab və xeyir bərəkət nəzərdə tutulur. Bu hədis dəlildir ki, Allah istədiyi zaman öz bəndəsinin qədərini dəyişdirə bilər. Bu xüsusda Uca Allah buyurur, hər vaxtın bir yazısı var. Allah bu yazıdan istədiyini silər, İstədiyini də sabit saxlayar. Kitabın anası da onun yanındadır. Ər-Ra'd surəsi 38-39-cu ayələr. 12-ci fəsil. Müşrik ata üçün bağışlanma diləmək. Əvvəlcə fəslin ünvanı barədə danışaq. Burada ata deyildikdə, təkcə ata deyil, digər müşriklər də bu hökmə aid edilir. Bu xüsusda Uca Allah buyurur, müşriklərin cəhənnəm sakinləri olduqları onlara bəlli olduqdan sonra qohum olsalar belə Peyğəmbərə və möminlərə onlar üçün bağışlanma diləmək yaraşmaz. Tövbə surəsi 113-cü ayə. Yəni, ölüb getmiş müşrik ən əziz adam olsa belə onun üçün bağışlanma diləmək olmaz. Ha belə, həyatda olan müşrik üçün də bağışlanma diləmək olmaz. Çünki Uca Allah belələri barədə buyurur. Şübhəsiz ki, Allah özünə şərik qoşulmasını bağışlamaz.
Bundan başqa olan günahları isə istədiyi kimsəyə bağışlayar. Ən-Nisa surəsi 48-ci ayə. Belələri üçün yalnız hidayət diləmək olar. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Allahdan iki Ömərdən birinə hidayət verilməsini diləmiş və Allah subhanahu wa ta'ala Ömər ibn-i Xattab radiyallahu anhuya hidayət vermişdir. 23-cü ədis İbn Abbas radiyallahu anhuma demişdir. Allahın, Rəbbin yalnız ona ibadət etməyi və ata-ana ilə gözəl rəftar etməyi buyurmuşdur. Əgər onların biri və ya hər ikisi sənin yanında qocalıq yaşına dolarsa, onlara uf belə demə, üstlərinə qışqırma və onlara xoş söz söylə. Onların hər ikisinə rəhm edərək təvazökarlıq qanadının altına al və ey Rəbbim, onlar məni körpəliyimdən tərbiyə edib böyütdükləri kimi sən də onlara rəhm etdi. Ayəsi Bəra surəsindəki müşriklərin cəhənnəm sakinləri olduqları möminlərə bəlli olduqdan sonra qohum olsalar belə Peyğəmbərə və möminlərə onlar üçün bağışlanma diləmək yaraşmaz. Ayəsi ilə ləğv edilmişdir. Tövbə surəsindəki bu ayə əvvəlki ayəni nəsx edir. Muhammed Nasreddin Albani Səhih Ədəbul Mufrad əsərində bu əsərin isnadının həsən olduğunu demişdir. Ayədə gözəl rəftar deyildikdə, istər sözdə, istərsə də əməldə kobudluq etməmək nəzərdə tutulur. Ayədə Allah subhanət hələ, uf demə, deyir. Uca Allah, kobud danışığın ən yüngülünü qadağan edir. Odur ki, bundan kobud sözlər də qadağaya aid edilir. Bəddəh Ət-Tucibi demişdir. Mən Səid ibn-i Müseyyibdən soruşdum. Quranda valideynlər barədə onlara xoş söz söylə deyilir. Bu nə deməkdir? İbn Müseyyib dedi. Bu, günahkar kölənin öz zəhmli ağasına dediyi sözə bənziyir. Səid ibn-i Müseyyib valideynlə böyük ehtiram və nəvazişlə rəftar etməyə qəsd edir. Sonra, ey Rəbbim, onlar məni körpəliyimdən tərbiyə edib böyütdükləri kimi sən də onlara rəhm et, deyə buyurur Allah subhanahu teala. Belə dua etmək yalnız mömin valideynə aiddir. Müşrik və kafir valideyn üçün isə Allahdan yalnız hidayət diləmək olar. İbn Abbas radiyallahu anhümə burada Tövbə surəsinin 113-cü ayəsinin İsra surəsinin 23-24-cü ayələrini nəsx etdiyini deyir. Bu ayənin nə vaxt nazil olması barədə Müseyyib ibn Həzin demişdir. Abu Talib ölüm ayağındaykən Peyğəmbər sallallahu aleyhi və səlləm onun yanına gəldi. Və orada Abu Cəhl ibn Hişami və Abdullah ibn Əbu Umeyyə ibn Muğiranı gördü. Peyğəmbər sallallahu aleyhi və səlləm Abu Talibə dedi, Əmican, Lə ilə illallah gəlməsini de ki, Allah yanında sənin dediyinə şahid olun. Əbu Cəhl və Abdullah ibn Əbu Umeyyə isə, ey Əbu Talib, Əbdülmuttalibin dinindən üst çevirməkmi istəyirsən, deyə etirazlarını bildirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm tövhid kəlməsini, onlar da öz dediklərini ta o vaxta qədər təkrar etdilər ki, axırda Əbu Talib onlara son sözünü deyib, Əbdülmuttalibin dinində qalacağını bildirdi və Lə iləhə illallah deməkdən imtina etdi. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, Vallahi, mənə qadağan edilənə də sənin üçün bağışlanma diləyəcəyəm. Onda uca Allah onun barəsində bu ayəni nazil etdi. Müşriklərin cəhənnəm sakinləri olduqları bəlli olduqdan sonra qohum olsalar belə Peyğəmbərə və möminlərə onlar üçün bağışlanma diləmək yaraşmaz. Həmsinin bu ayə də nazil oldu. Şübhəsiz ki, sən istədiyini doğru yola yönəldə bilməzsən. Amma Allah istədiyini doğru yola yönəldir. Allah doğru yolda olanları da daha yaxşı tanıyır. Hədisi Buxari rəvayət edib. Bu hədisdə ləğv edilmişdir deyildikdə, ayənin hamısı nəzərdə tutulmur. Tövbə surəsi İsra surəsində olan ayənin hamısını ləğv etmir, nəsx etmir.
Belə ki, valideyn müşrik olsa belə, onlarla gözəl rəftar etmək, onlara uf deməmək, üstlərinə qışqırmamaq, onlara xoş söz söyləmək və onların hər ikisinə rəhm edərək təvazökarlıq qanadının altına almaq övladın borcudur. Rəvayət edilir ki, Əsma bint Əbu Bakr radiyallahu anhə demişdir, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında anam müşrik ikən mənim yanıma gəldi. Mən bu məsələ ilə bağlı Peyğəmbər sallallahu aleyhi və səlləmə müraciət etdim və dedim, anam gəlib ona qayğı göstərməyimi istəyir. Mən onunla əlaqə saxlaya bilərəmmi? Peyğəmbər sallallahu aleyhi və səlləm, bəli, onun qayğısına qal deyə buyurdu. Hədisi Buxari rivayət edib. Bu hədisdən, bu izahdan aydın olur ki, bu ayədə yalnız onlar üçün bağışlanma diləmək nəsx edilmişdir. Müşrik üçün istər həyatda olduğu vaxt, istər ölüb getdikdən sonra Allahdan bağışlanma diləmək olmaz. 13-cü fəsil. Müşrik valideynin qayğısına qalmaq. 24-cü hədis. Səad İbn Əbi Vəqqas radiyallahu anh demişdir. Uca Allahın kitabında mənim barəmdə 4 ayə nazil olmuşdur. Birincisi, anam and içdi ki, mən Muhammeddən sallallahu aleyhi və səlləmdən ayrılmayınca yeməyəcək, içməyəcəkdir. Allah da bu ayəni nazil etdi. Əgər onlar bilmədiyin bir şeyi mənə şərik qoşmağın üçün səni məcbur etməyə cəhd göstərsələr, onlara yüzəşdə yetmə. Dünyada onlarla özəl davran. İkincisi, döyüşlərin birində mən qənimətdən xoşuma gələn bir qılıncı götürüb dedim, Ya Rasulullah, bunu mənə bağışla. Həmin vaxt bu ayə nazil oldu. Səndən qənimətlər haqqında soruşurlar. Üçüncüsü, mən xəstələnmişdim. Peyğəmbər sallallahu aleyhi və sələm mənə baş çəkməyə gəldi və mən ondan, Ya Rasulullah, mən varımı bölmək istəyirəm. Yarısını vəsiyyət edə bilərəmmi? Deyə soruşdum. O, xeyr deyə cavab verdi. Mən yenə soruşdum. Bəs 1/3-ünü? O sustu. Bu hadisədən sonra malın 1/3-ünü vəsiyyət etməsinə izin verildi. 4-cüsü. Mən Ənsarla birgə şərab içdim. Onlardan biri dəvənin alt çənə sümüyü ilə mənim burnuma vurdu. Ertəsi gün mən Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldim. Bu vaxt Allah şərabın haram olması barədə ayə nazil etdi. Muhammed Nasiruddin Albani Səhih Ədəbul Mufrad əsərində bu əsərin səhih olduğunu demişdir. Səad İbn Əbi Vəqqas Əbu İshaq Səad İbn Əbi Vəqqas Malik İbn Uheyb Əl-Quraşi Əz-Zuhri radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və sələmin sahabəsi cənnətlə müjdələnmiş 10 nəfərdən biridir. Onun fəzilətinə dair ikizə hədis desək kifayət edər. Bunlardan birində rəvayət edilir ki, Əli ibn Əbi Talib radiyallahu anh demişdir. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmin Səad ibn Əbi Vəqqasa belə dediyini eşitmişəm. Oxla vur onları, atam anam sənə fəda olsun. Hədisi Buxari rəvayət edir. Digər hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onun üçün dua edib demişdir. Allahım, Səad nə zaman sənə dua etsə, onun duasını qəbul et. Hədisi Tirmizi Sünən əsərində rəvayət etmişdir. Səad ibn Əbi Vəqqas radiyallahu anhu müsəlman olduqdan sonra anası onu yanına çağırmış və bu dindən dönüb, babalarının dininə dönməyincə yeməyib, içməyib, acından öləcəyini demiş, Səad da ona nəzakətlə anacan deyə müraciət edib, ona İslam dinindən dönməyəcəyini bildirmişdir. Hədisdən aydın olur ki, Səad ibn Əbi Vəqqas radiyallahu anhu Allaha asi olan işdə müşrik anasına itaat etməsə də anasını atıb getmir. Dünya işlərində onun qayğısına qalmaqdan imtina etmir. Ona anacan deyə müraciət edir. Bu hadisədə nazil olan ayə Loğman surəsinin 15-ci ayəsidir. İkincisi, Səad ibn Əbi Vəqqas radiyallahu anh deyir, döyüşlərin birində. Burada söhbət Bədr döyüşündən gedir. Və qənimətlər bayərdə olan ayə Ənfal surəsinin ilk ayəsidir.
Həmsinin vəsiyyət barədə başqa bir hədisdə rəvayət edilir ki, Səad ibn-i Məbbaqqas radiyallahu anh demişdir, mən vida həcci ilində xəstələnmişdim deyə Peyğəmbər sallallahu aleyhi ve sellem tez-tez mənə baş çəkirdi. Onda mən ona dedim, mənim xəstəliyim çox ağırlaşıb. Mən var dövlət sahibiyəm. Qızımdan başqa da bir varisim yoxdur. Malımın üçdə ikisini sədəqə verə bilərəmmi? O xeyr deyə cavab verdi. Dedim, yarısını verə bilərəmmi? O yenə xeyr deyə cavab verdi. Sonra da belə buyurdu. Üçdə birini verə bilərsən, amma üçdə biri də çoxdur. Şübhəsiz ki, sənin üçün varislərini zəngin qoyub getməyin, onları kasıb və dilənçi vəziyyətdə qoyub getməyindən daha xeyirlidir. Sən Allahın üzünü diləyərək xərclədiyin sədəqənin, hətta həyat yoldaşının ağzına qoyduğun loxmanın belə əvəzini mütləq alacaqsan. Dedim, ya Rasulullah, mən burada ölüb qardaşlarımdan geridə mi qalacaqam? O dedi, sən əsla geridə qalmayacaqsan. Etdiyin hər bir yaxşı əməl sayəsində sənin dərəcən və hörmətin mütləq artacaq. Bundan əlavə ola bilsin ki, sən uzun ömür yaşayasan. Hədisi Buxari rəvayət edib. Subhanallah, Peyğəmbər sallallahu aleyhi ve sellem möcüzəsidir. Bu hadisədən sonra Səad ibn-i Vəqqas 40 ilə yaxın yaşamışdır. Onu da qeyd etmək lazımdır ki, bu hadisədə ayə yox, sadəcə hökm nazil olmuşdur. Dördüncü, mən Ənsarla birgə şərab içdim deyir. Ənsar İslamı qəbul etmiş və Muhammed sallallahu aleyhi ve sellemin sədaqətli silahdaşları olmuş Mədinənin yerli sakinləridir. Onlar Məkkədən və başqa şəhərlərdən gələn mühacirləri evlərinə qəbul etmiş və onları zəruri əşyalarla təmin etmişlər. Bu hadisədə nazil olmuş ayə məşhur ayələrdir Maidə surəsinin 90-91-ci ayələri. Şərabın haram olması barədə nazil olmuş ayələr. 25-ci hədis. Əsma bint Əbu Bakır radiyallahu anhə demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında anam müşrik ikən mənim yanıma gəldi. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən anamla əlaqə saxlaya bilərəmmi deyə soruşdum. O bəli deyə cavab verdi. Hədisin ravisi İbn-i Uyeynə dedi, Allah onun barəsində bu ayəni nazil etdi. Allah din uğrunda sizinlə vuruşmayan və sizi öz diyarınızdan qovub çıxartmayan kimsələrə yaxşılıq etməyinizi və onlarla insafla davranmanızı sizə qadağan etmir. Şübhəsiz ki, Allah insaflı olanları sevir. Bu hədisi Buxari, Abu Davud və Əhməd rəvayət etmişdir. Hədis dəlildir ki, belə məsələlərdə öz başına qərar vermək caiz deyil. Əksinə, onun hökmünü şəriəti bilənlərdən soruşmaq gərəkdir. Ha belə, Peyğəmbər s.ə.v-in bu işdə ona rüxsət verməsi müşrik valideynin qayğısına qalmağın caiz olduğunu bir daha sübuta yetirir. Başqa rəvayətdə Əsma radiyallahu anhə anasının nə üçün gəldiyini xəbər verib demişdir. Anam məndən ona qayğı göstərməyimi istəyir. Bu hədisi Buxari rəvayət edib. Və bu hadisədə nazil olmuş ayə Mümtəhənə surəsinin 8-ci ayəsidir. Qeyd etmək lazımdır ki, müsəlmanlarla vuruşmaya və onları öz diyarlarından qovub çıxarmayan kimsələrə yaxşılıq etmək və onlarla insafla davranmaq deyildikdə sadəcə yaxşılıq etmək və onlara qarşı insaflı olmaq nəzərdə tutulur. Belə ki, onları dost tutmağı və onları sevməyi Allah müsəlmanlara qadağan etmişdir. Uca Allah bu xüsusda buyurur. Allaha və axirət gününə iman gətirən elə bir cəmaat tapa bilməzsən ki, onlar Allaha və onun elçisinə düşmən olanlarla öz ataları, oğulları, qardaşları, qohum əqrəbaları olsalar belə dostluq etsinlər. Allah onların qəlbinə iman salmış və onları öz tərəfindən bir ruhla dəstəkləmişdir. Allah onları ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Onlar Allahın firqəsidirlər. Həqiqətən,
məhz Allahın firqəsi nicat tapanlardır. Digər ayədə Allah subhanahu teala buyurur, ey iman gətirənlər, əgər atalarınız və qardaşlarınız küfrü imandan üstün sayırlarsa, onları dost tutmayın. Sizlərdən onları dost tutanlar zalimlardır. 26-cı hədis. İbn-i Ömər radiyallahu anhüma rəvayət edir ki, bir dəfə Ömər ibn-i Xattab məscidin qapısının yanında satılan ipəkdən olan zolaqlı bürüncəyi görüb dedi, ya Rasulullah, yaxşı olar ki, bu paltarı alasan və onu həm cümə günləri, həm də yanına nümayəndələr gələndə giyəsən. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, bu paltarı ahirətdə heç bir payı olmayan kimsələr giyər. Bir müddət sonra Peyğəmbər sallallahu aleyhi və sələmə belə ipək bürüncəklər gətirdilər və o bunlardan birini Ömərə göndərdi. Ömər onun yanına gəlib dedi, ya Rasulullah, mən onu necə yeyinə bilərəm ki, sən onun haqqında dediyini artıq demisən. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu, mən bunu sənə ona görə vermədim ki, sən onu giyəsən. Verdim ki, onu ya satasan, ya da başqasına bağışlayasan. Belə olduqda Ömər onu Məkkədə yaşayan, hələ İslamı qəbul etməmiş qardaşına göndərdi. Bu hədisi Buxari və Nəsai rəvayət etmişdir. Bu hədisin bu fəsilə aidiyyəti budur ki, əgər müşrik qardaşla əlaqə saxlamaq və ona əl tutmaq caizdirsə, demək, valideynin də buna haqqı çatır. Çünki valideyn insana qardaş bacıdan daha yaxındır. Burada Peyğəmbər sallallahu aleyhi və səlləm ipək geyməyin qadağan olunduğunu bildirmək istəyir. Bu xüsusda varid olmuş hədistə Bəra ibn-i Azib demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm bizə 7 şeyi əmr etdi və 7 şeyi qadağan etdi. O bizə cənazənin ardınca getməyi, xəstəni ziyarət etməyi, məclisə dəvət edənin dəvətini qəbul etməyi, məzluma yardım etməyi, andı yerinə yetirməyi, verilən salamı almağı və asqırıb əlhəmdülillah deyən adama rəhmət diləməyi, yarhamukallah deməyi əmr etdi. Və bizə gümüş qabda yemək içməyi, qızıl üzük, ipək, zərxara, ipək qatışığı olan libas və atlas parça geyməyi qadağan etdi. Hədisi Buxari rəvayət etmişdir. Hədisdə olan qadağalardan yalnız 6-sı sadalanmışdır. Lakin İmam Buxarinin libas kitabında rəvayət etdiyi eyni hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ipəkdən olan yəhəri də onlara qadağan etmişdir. Qeyd etmək lazımdır ki, hədisdə qadağan olunmuş 7 şey bu ümmətin kişilərinə aiddir. Qızıl və gümüş qablardan istifadə etmək isə həm kişilərə, həm də qadınlara aiddir. Lakin yenə qeyd etmək lazımdır ki, cümə günləri, ha belə mühüm görüşlərə getdikdə gözəl libas geyinmək bəyənilən əməllərdəndir. Ömər radiyallahu anhunun libas göndərdiyi qardaşı, ana bir qardaşıdır Osman ibn Həkim. Ömərin bu bürüncəyi qardaşına göndərməsi və Peyğəmbər sallallahu aleyhi və sələmin buna görə onu qınamaması dəlildir ki, müşrikə hədiyyə vermək olar. 14-cü fəsil. Valideynləri söyməmək. Fəsilin ünvanı barədə danışaq. İmam Buxari bu fəsilə belə ad verməklə valideyni söyməyin və söydürməyin böyük günahlardan hesab edildiyini bildirir. İstər birbaşa valideyni söymək olsun, istərsə də kiminsə valideyninə söyüb öz valideynini söydürmək olsun, hər ikisi böyük günahlardan sayılır. Fəqət birincisinin günahı ikincisindən daha ağırdır. Burada söymək deyildikdə, nalayiq, pis, ədəbsiz sözlərlə təhqir etmək nəzərdə tutulur. 27-ci hədis. Abdullah ibn Amr radiyallahu anhümə demişdir. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurdu. Adamın öz valideynlərini söyməsi böyük günahlardandır. Sahabələr dedilər, heç adam da öz valideynini söyərmi? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, birisini söyür, o da qayıdıb onun atasını və anasını söyür. Hədisi Müslim, Tirmizi və Əhməd rəvayət etmişdir. Başqa rəvayətdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm sahabələrə belə cavab vermişdir.
Bəli, adam birisinin atasını söyür, o da qayıdıb onun atasını söyür. Birisinin anasını söyür, o da qayıdıb onun anasını söyür. 28-ci hədis. Yenə Abdullah ibn Amr ibn As radiyallahu anhuma demişdir. Adamın öz valideynini söydürməsi uca Allah yanında böyük günahlardan sayılır. Muhammed Nasreddin Albani Səhih Ədəbül Mufrad əsərində bu əsərin həsən olduğunu demişdir. Söylən adamın söyən adamın valideynini söyməsi də böyük günahlardandır. Yəni, günahı günahla əvəz çıxmaq olmaz. Demək, günah işlərdə səbəbkar olmağın özü də adama günah qazandırır. Uca Allah Ən'am surəsinin 108-ci ayəsində belə buyurur. Müşriklərin Allahdan başqalarına tapındıqlarını söyməyin. Yoxsa onlar da elimsiz olaraq düşməncəsinə Allahı söylərlər. 15-ci fəsil. Valideynlərin üzünə ağ olmağın aqibəti. 29-cu hədis. Əbu Bakra radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, günah sahibinə verilən cəzanın saxlanılması ilə yanaşı tezləşdirilməsi üçün azğınlıq etmək və qohumluq əlaqələrini kəsmək kimi günahdan daha uyğun bir günah yoxdur. Bu hədisi Əhməd rəvayət etmiş və Muhammed Nasreddin Albani Səhih Ədəbül Mufrad əsərində onun səhih olduğunu demişdir. Diqqət edin, Əbu Bakr radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmlə rəvayət edir, günah sahibinə verilən cəzanın saxlanılması, yəni Allahın verdiyi cəzanın axirət gününə saxlanılması. Bununla yanaşı tezləşdirilməsi üçün. Tezləşdirilməsi deyildikdə həmin cəzanın dünyada ona tezliklə verilməsi nəzərdə tutulur. Demək, azğınlıq edən və qohumluq əlaqələrini kəsən adam həm bu dünyada, həm də axirətdə cəzalandırılır. Valideynlərinin üzünə ağ olan kimsə daha belə. Yəni, bu hədis bu ünvana, bu fəsilin adına bu yöndən aid edilir, əlaqələndirilir. Diqqət edin, Peyğəmbər sallallahu aleyhi və səlləm cənnətə daxil olmaq istəyən kimsəyə nəyi buyurur və hansı vacib əməllərlə yanaşı qohumluq əlaqəsini saxlamağı xüsusilə vurğulayır. Ondan mənə cənnətə girməyimə səbəb olacaq əməl barədə xəbər ver deyə soruşan sahabəsinə belə buyurur. Allaha ibadət et və heç kəsi ona şərik qoşma. Namaz qıl, zəkat ver və qohumluq əlaqələrini saxla. Hədisi Buxari rəvayət edir. Diqqət edirsinizmi? Allaha şərik qoşmamaq, namaz qılmaq, zəkat vermək, sonra qohumluq əlaqələrini saxlamaq, qırmamaq. Digər hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, qohumluq əlaqələrini kəsən adam cənnətə girməz. Bu hədisi də Buxari rəvayət edir. Bir başqa hədisdə yenə o demişdir, Allah qohumluq əlaqəsinə belə buyurmuşdur, səni birləşdirəni birləşdirərəm, kəsəni isə kəsərəm. Bu hədisi də Buxari rəvayət etmişdir. 30-cu hədis. İmran ibn Hüseyn rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, zina, şərab içmək və oğurluq barədə nə deyə bilərsiniz? Biz dedik, Allah və onun rəsulu daha yaxşı bilir. O buyurdu, bunlar murdar əməllərdir. Üstəlik onların cəzası vardır. Sizə ən böyük günahlar barədə xəbər verinmi? Ən böyük günah Allaha şərik qoşmaq və valideynlərin üzünə ağ olmaqdır. Sonra söykəndiyi yerdən qalxıb diz üstə oturdu və əlavə etdi. Yalan söz danışmaqdır. Hədisin isnadında keçən Həkəm İbn Əbdülməlik zəif ravi olduğundan Muhammed Nasreddin Albani Taif Ədəbül Mufrad əsərində bu isnadın zəif olduğunu bildirmişdir. Lakin hədisin mənası səhihdir və əvvəlki fəsillərdə keçən hədislərdə öz təsdiqini tapmışdır. İmran ibn Hüseyn, Əbu Nüceyd, İmran ibn Hüseyn Əl-Xüzəy radiyallahu anh, Peyğəmbər sallallahu aleyhi və səlləmin səhabəsidir. Burada sadalanan günahların cəzası vardır, deyilir. Başqa günahlar kimi bu günahların da cəzası vardır. Lakin bu günahların cəzası böyükdür.
böyük günah olduğuna görə. 16-cı fəsil. Valideynlərin ağlaması. İmam Buxari fəsilə belə ad verməklə, sanki bu kitabı oxuyan kimsəyə valideyninin ağlamağına səbəbkar olmamağı tövsiyə edir. Əksinə, övlad çalışmalıdır ki, öz valideynlərini həmişə sevindirsin. Bu fəsildəki hədis, 31-ci hədis, İbn Ömər radiyallahu anhuma demişdir. Valideynləri gözü yaşlı qoymaq nankorluqdur və böyük günahlardandır. Muhammed Nasrəddin Albani Səhih Ədəbül Müfrəd əsərində bu hədisin səhih olduğunu demişdir. 8-ci hədisi izah edərkən bu haqda danışmışıq. 17-ci fəsil. Valideynlərin duası. Burada valideynin duası deyildikdə, övladın istər lehinə, istərsə də əleyhinə olan dua nəzərdə tutulur. Odur ki, övlad hər bir xeyirxah işdə valideynlərinin xeyir duasına nail olmaq üçün çalışmalı, ha belə onların bəd duasından çəkinməlidir. 32-ci hədis. Əbu Hüreyrə radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Üç növ dua vardır ki, onların qəbul olunmasına heç bir şək, şübhə yoxdur. Məzlumun duası, müsafirin duası və valideynin övladının əleyhinə etdiyi dua. Bu hədisə Əbu Davud, Nəsai, Tirmizi, İbn Maci, Əhməd rəvayət etmiş, Muhammed Nasrəddin Albani Səhih Ədəbül Müfrəd əsərində onun isnadının həsən olduğunu demişdir. Məzlum barədə varid olmuş digər bir hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muad radiyallahu anhunu Yəmənə göndərərkən ona belə buyurmuşdur. Məzlumun bəd duasından çəkin. Çünki bu dua ilə Allah arasında heç bir pərdə yoxdur. Hədisi Buxari rəvayət edir. Həmçinin müsafirin duası. Hədislərin birində Rasulullah sallallahu aleyhi və səlləm uzaq səfərə çıxmış, saçları dağınıq, üst-başı toz torpaq içində olan, əllərini də göyə uzadıb, Ya Rəbb, Ya Rəbb deyə dua edən kişini misal çəkir. Hədis Tirmizinin Sünən əsərində rəvayət edilir. Diqqət edin, bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm duanın qəbul olunması üçün səbəb olan 4 amili qeyd edir. Uzun müddətli səfər, təvazökar olmaq, əlləri göyə qaldırmaq və təkrar-təkrar Rəbbinə dua etmək. Demək, uzaq səfərə çıxmaq duanın qəbul olunması üçün səbəbdir. Ələl xüsusda həc və ümrə səfərləri. Bu hədisdə valideynin övladının əleyhinə etdiyi dua deyilir. Lakin başqa bir hədisdə də valideynin övladının lehinə etdiyi dua rəvayət edilir. Yəni, valideynin övladının istər lehinə, istər əleyhinə etdiyi dua qəbul olur. 33-cü hədis. Əbu Hüreyrə radiyallahu anh demişdir. Mən Peyğəmbər sallallahu aleyhi və sələmin belə dediyini eşitdim. Südəmər körpələrdən beşikdə ikən ancaq Məryəm oğlu İsa aleyhissalam və Cüreycin dindirdiyi körpə danışmışdır. Sahabələr soruşdular. Ey Allahın Peyğəmbəri, Cüreycin dindirdiyi körpə kimdir? O dedi, Cüreyc öz kömasında ibadətlə məşğul olan abid bir adam idi. O vaxtlar mal-qara otaran naxırsı onun kömasının aşağı tərəfinə gələr, kənd sakinlərindən olan pozğun bir qadın da həmin naxırsı ilə yaxınlıq edərdi. Bir gün Cüreycin anası gəlib, Ey Cüreyc, deyə onu çağırdı. Bu vaxt o namaz qılırdı. Odur ki, namazdaykən öz-özünə, Anam mı, ya namazım mı dedi. Sonra da namazı anasına cavab verməkdən üstün tutdu. Anası ikinci dəfə onu çağırdı. Amma o yenə öz-özünə, Anam mı, ya namaz mı dedi. Sonra da namazı üstün tutdu. Anası üçüncü dəfə onu çağırdı. O yenə öz-özünə, Anam mı, ya namaz mı dedi. Sonra da namazı üstün tutdu. Anası onun cavab vermədiyini görüb, Ey Cüreyc, pozğun qadınların üzünə baxmayınca Allah sənin canını almasın, dedi. Sonra da çıxıb getdi. Naxırsı ilə yaxınlıq etmiş o qadını zinadan doğulmuş körpəsi ilə birgə padşahın yanına gətirdilər. Padşah soruşdu, uşaq kimdəndir?
Qadın Cüreyzdəndir deyə cavab verdi. Padişah yenə soruşdu. Komanın sahibi mi? Qadın bəli deyə cavab verdi. Padişah dedi, onun komasını dağıdın, özünü də yanıma gətirin. Padişahın adamları onun komasını baltalayıb yerlə yeysan etdilər. Özünün də əllərini kəndirlə boynuna bağlayıb padişahın yanına apardılar. Cüreyz zinakar qadınların yanından keçərkən onları görüb gülümsədi. Onlar da cəmaatın arasından ona baxırdılar. Padişah dedi, bilirsən bu qadın nə iddia edir? Cüreyz soruşdu, nə iddia edir ki? Padişah dedi, iddia edir ki, uşaq səndəndir. Cüreyz qadından soruşdu, doğrudan mı sən belə iddia edirsən? Qadın bəli deyə cavab verdi. Cüreyz soruşdu, o körpə haradadır? Dedilər, budur, qadının otağında. Cüreyz ona yaxınlaşıb soruşdu, atan kimdir? Körpə naxırçıdır deyə cavab verdi. Padişah Cüreycin təqsiri olmadığını anlayıb, dedi, sənə qızıldan koma düzəldəkmi? O xeyr deyə cavab verdi. Padişah dedi, bəs gümüşdən necə? O yenə xeyr deyə cavab verdi. Padişah dedi, bəs necə edək? Cüreyz dedi, onu əvvəlki şəklinə qaytarın. Padişah soruşdu, bəs nə üçün gülümsədin? Cüreyz, bildiyim bir şeyə gülümsədim. Anamın duası mənə yetişdi, dedi. Sonra da başına gələni onlara danışdı. Bu hədisi Buxari və Əhməd rəvayət etmişdir. Burada Südəmər körpələrdən beşikdə ikən Məryəm oğlu İsa aleyhissalamın danışdığı xəbər verilir. Məryəm oğlu İsa'nın aleyhissalamın beşikdə ikən danışması barədə Uca Allah belə buyurur. Məryəm körpəni qucağına alıb öz tayfasının yanına gətirdi. Onlar dedilər, ey Məryəm, sən yaramaz bir iş tutdun. Ey Arunun bacısı, atan pis kişi, anan da pozğun deyildi. Məryəm körpəyə işarə etdi. Onlar dedilər, beşikdə olan körpə ilə necə danışaq? Körpə dil açıb dedi, mən Allahın quluyam. O mənə kitab verdi və məni peyğəmbər etdi. Harada oluramsa oğlum, məni mübarək etdi və nə qədər ki sağam, mənə namaz qılıb zəkat verməyi əmr etdi. Həm də məni anama qarşı qayğı keş etdi. Məni lovğa və bədbəxt etmədi. Doğulduğum gündə, öləcəyim gündə, yenidən diriləcəyim gündə mənə salam olsun. Buxarinin rəvayətində beşikdə olan körpələrdən yalnız üçü danışmışdır deyilir. Bu rəvayətdən fərqli olaraq, həmin rəvayətdə üçü danışmışdır deyilir. Burada ancaq İsrail oğullarından olan körpələr nəzərdə tutulur. Bundan başqa da beşikdə olan körpələrdən danışan olmuşdur. Məsələn, xəndək sahiblərini yandırarkən, körpə dil açıb deyir, anacan, dönmə dinindən, sən haq yoldasan. Burada yalnız ikisi qeyd edilir. Məryəm oğlu İsa aleyhissalam və bir də Cüreycin dindirdiyi körpə. Üçüncüsü barədə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. O ki qaldı üçüncü körpəyə, İsrail oğullarından olan bir qadın öz uşağını əmizdirərkən yaraşıqlı bir atlı onun yanından keçdi. Uşağın anası atlını görüb dedi, Allahım, mənim oğlumu da bunun kimi et. Bu vaxt uşaq anasının döşünü buraxıb, atlıya tərəf üst tutdu və dedi, Allahım, məni onun kimi etmə. Sonra bir kəniz oradan keçdi və uşağın anası dedi, Allahım, mənim oğlumu bunun kimi etmə. Bu vaxt uşaq anasının döşünü buraxıb, dedi, Allahım, məni onun kimi et. Sonra yenə anasının döşünü əmməyə başladı. Anası dedi, niyə belə? Uşaq dedi, o atlı qəddar adamlardan biridir. Bu kəniz barəsində isə o zina edib, oğurluq edib deyirlər. Halbuki o belə bir iş tutmayıb. Hədisi Buxari və Müslim rəvayət edib. Fəsildəki hədisdə koma deyildikdə ayrıca ibadət etmək üçün tikilmiş daxma qəst edilir.
Buxarinin səhihindəki hədisdə deyilir ki, bir dəfə Cüreyd öz komasındaykən həmin pozğun qadın gəlib onu yoldan çıxarmaq istəyir. Lakin o imtina edir. Belə olduqda qadın çobanın yanına gedib onunla yaxınlıq edir, sonra da ondan dünyaya uşaq gətirir. Qadın sanki ondan acıq sıxırmış. Onun boynunu atır. Onu ittiham edir. Sonra hədisdə deyilir ki, anası gəlib Cüreyci çağırır. Bu da dəlildir ki, valideyn adamı çağırdığı zaman hətta namazı belə tərk edib onun çağırışına cavab vermək vacibdir. Bir şərtlə ki, bu qılınan namaz fərz namaz olmasın. Belə ki, zaruri hallar istisna olmaqla heç bir halda fərz namazından çıxmaq olmaz. Cüreycin kömasını dağıdırlar. Həmin vaxt Cüreyc öz kömasının nə səbəbdən dağıldığını və nə üçün əl-qolunun kəndirlənib padşahın yanına aparıldığını bilmirdi. Lakin, pozğun qadınların bir yerə yığışıb onun üzünə baxdıqlarını gördükdə, anasının duasının qəbul olunduğunu başa düşdü. Ona görə gülür. Digər hədisdə deyilir ki, Cüreyc dəstəmaz alıb namaz qıldı. Sonra da dünyaya gəlmiş körpənin yanına gəlib dedi, atan kimdir, ay uşaq? Hədisi Buxarı rəvayət edir. Diqqət edirsinizmi? Namaz qıldı. Müsibət gəldiyi zaman başına namaz qılmaqla Allahdan kömək dilədi. Uca Allah bu xüsusda möminlərə nə buyurur? Səbir etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən bu Allaha itaat edənlərdən başqa hamıya ağır gəlir. Əl-Bəqara surəsi 45-ci ayə. Yenicə dünyaya gəlmiş körpənin dil açıb danışması əlbəttə ki, möcüzədir. Möminlər iman gətirirlər ki, hər şeyə qadir olan Allah nəinki beşikdəki körpəni, hətta cansız olanları belə danışdırmağa qadirdir. Uca Allah buyurur, yer titrəyib lərzəyə gələcəyi zaman yer öz yükünü bayra atacağı və insan ona nə olub deyəcəyi zaman həmin gün yer öz əhvalatlarını danışacaqdır. Çünki Rəbbin ona vəhy edəcəkdir. Həmçinin Allah s.ə.v. buyurur, Allaha düşmən kəsilənlər cəhənnəmə sürüklənib toplanılacaqları günə qədər bir yerdə saxlanılacaqlar. Nəhayət, onlar oraya gəldikləri zaman qulaqları, gözləri və dəriləri etdikləri əməllər barəsində onların əleyhinə şahidlik edəcəkdir. Onlar öz dəyərlərinə nə üçün əleyhimizə şahidlik edirsiniz deyəcəklər. Dəyərləri deyəcək, hər şeyi danışdıran Allah bizi danışdırdı. Fussilət surəsi 19-20-21-ci aylar. Hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Bir dəfə cənnətlə cəhənnəm höcətləşdi. Cəhənnəm dedi, mən məxsusi olaraq inadkarlardan və təkəbbürlülərdən ötürü yaradılmışam. Cənnət isə dedi, mənə nə olub ki, içimə ancaq zəif və aciz görünən adamlar girsin. Onda uca Allah cənnətə buyurdu, sən mənim rəhmətimsən, mən sənin vasitənlə qullarımdan dilədiyim kimsəyə rəhm edərəm. Sonra cəhənnəmə buyurdu, sən də mənim əzabımsan, mən sənin vasitənlə qullarımdan dilədiyim kimsəyə əzab verərəm. Onların hər biri kifayət qədər insan və cinlə doldurulacaq. Cəhənnəm ancaq o zaman olacaq ki, Allah öz ayağını onun üstünə qoyacaq və o, yetər, yetər deyəcək. Onda o artıq dolacaq və içindəkiləri qapılayacaq. Allah öz qullarında heç kəsə zülm etməz. Cənnətə gəlincə, Allah onun dolması üçün başqa varlıqlar yaradacaq. Hədisi Buxari rivayət etmişdir. Padşah bu hədisdə Cüreycə qızıldan və ya gümüşdən koma düzəltməyi təklif edir. Cüreyc imtina edir. Cüreycin belə cavab verməsi onun nə dərəcədə zahid və abid insan olduğuna dəlalət edir. Belə ki, o Allahın ona bəxş etdiyi kəramət müqabilində nə qövmünün onu şişirtməyinə, nə də ki, bu fəziləti dünya malına dəyişməyə razı olur. Əksinə,
öz sadeliğinde kalmağa üstünlük verir. Bu hadis bir daha subuta getirir ki, delalet edir ki, ananın övladına etdiyi dua kabul olunur. Hamımızın adından Allah'a yalvarıram ki, bize valideynlerimizin kaygısına kalmağı ve bunun sayesinde ömrümüzün uzanmasını nesip etsin. Allah'ım, valideynlerimizi sene ve senin peygamberine sallallahu aleyhi ve selleme asi olmaqdan və asiliyi buyurmaqdan uzaq elə. Onlara daim sənin və sənin Peyğəmbərinin sallallahu aleyhi ve selləmin itaətində durmağı, ha belə öz övladlarına da sənin və sənin Peyğəmbərinin sallallahu aleyhi ve selləmin itaətində durmağı, buyurmağı müyəssər et. Allahım, bizə, valideynlərimizə gözəl hədiyələr verib onların könlünü şad etməyi nəsib et. Və beləliklə də onların bizə olan məhəbbətini biraz da artır. Allahım, valideynlərimizin söyülməsinə və lənətlənməsinə səbəb olan hər bir yaramaz əməldən, ha belə onların bədduasını məruz qalmaqdan sənə sığınırıq. Allahım, nalayiq söz və ya hərəkətlə valideynlərimizi kədərləndirməkdən, onları ağlatmaqdan, üstlərinə qışqırıb onları alçaltmaqdan, buyruqlarına uf deyərək etiraz etməkdən, yanlarında qaşqabağlı durmaqdan, onlara nifrətlə baxmaqdan, verdikleri şeyi bəyənməməkdən, dünya işlerinde onlara yardım etməməkdən, onlara iş buyurmaqdan, onların dediklerine məhəl qoymamaqdan, məsləhətlərinin faydasız olduğunu güman etməkdən, otaqlarına izinsiz daxil olmaqdan, huzurlarında tərbiyəsizlik etməkdən, başqalarının yanında onların paxırını açmaqdan, onları söyməkdən və ya lənətləməkdən, gözləri önündə günah işlər görməkdən, onları günah görməyə vadar etməkdən, onları atıb getməkdən və ya günlərlə evdən didərgin düşməkdən, onlardan imkanları çatmadığı bir şeyi tələb etməkdən, digərlərini, ələ xüsus da arvad uşağı onlardan çox sevməkdən, onları vurmaqdan, onların səhvlərini bağışlamamaqdan, mal dövlətdən onlara xərcləməməkdən, boyunlarına minnət qoymaqdan, onların malından oğurlamaqdan, onların ölməyini arzulamaqdan, və s. valideynin üzünə ağ olmaq və nankorluq sayılan yaramaz əməllərdən sənə sığınırıq. Subhanəkə Allahümma və bihəmdik. Əşhədu ən lə ilə əhlənət. Əstəğfiruka və atubu iləyik.